Salam uşaqlar, mən Mural Əraz. Kanalıma xoş gəldiniz. Necəsiniz, nə var, nə yox? Vəziyyət canbaş. Salamatçılıqdır. Heç şey, keçən səfərki qaldığımız yerdir, yaşamalıda istəyirəm. Qasaq görək başımıza nə gəlir. Axırıncı videodan sonra çox oynamadım. Elə uddum, uduzdum, elə həmin yerə gəlib yenə çıxdım. Və başımıza nə gəlir. Bura sözsüz Fengin xəritəsi. Burası bu məni çox əsəbləşdirir necə oyunda. Ya elə bunu banlayaq. Tam uyğun deyil o xəritə olaraq. Feng götürə görək başımıza nə gəlir. Təzə karakter çıxartdım, Kazi. Kazini də Flamboy maxladım. Bir dənə hiper qalıb. Qəşəng karakterdir. İnşallah gələn videoda onu çalışacağım ki, ondan kasım. Kupa kasım ha. Sizə söz vermişdim ki, sözdən oynayacağam. Heç bir şey sınamağa çalışdım. Görüm bu sözdən kupa kasa biləcəyik. Karakter deyil də, yəni. Ola bilər kimisə indi main olar, xoşlayar. Mən konkret oynayamadım o karakterdən. Az qala telefon qırmışdım. Belə işlər. Gözlə görək. Şey, uduruq, uduruq, uduruq. Yox. Bu qarğa biraz yığdı boğazı, bunu öldürün. Adı nədir o? Estağfurullah, başqa şey oxudum onu. Pantika. Ölməyin, ölməyin, açı ölməyin. Ay, hara ulti atsa. Abi pis oldu mən bunları götürməyim. Mən Rush oynamaq istəyirəm axı. Kaş bir vuruş. Qəşəng. Şeylər dərdim gələk. Şey, aksesuar işlədərdim. Nəysə, yenə də biz deyən oldu, uduruq. O nə səsi də. Qarğanı görüm hələ. Nə vara biləcəm. Bu klondur ha. Bu reallan. Reallı o tərəfdəymiş hə. Qəşəng. Normal oyun keçdi. Yəni burada kill almağa çalışmadım. Çalışdım ki, udaq. Məqsəd burada udmaqdır. Short videolardır. İstəyirsən məsəl üçün udub uduzmağa mənim marağı yoxdur. 3v1 atım, atım shorts olaraq. Məni qınamayın, burada yenə şey qəşəng gedər. Fink. Prosta Finkdən çox oynamaq istəmirəm də. Ona görə qoy bunu seçək. Bu mənə ləzzət verir. Nəyi banlayaq yaxşı. Onu seçsək, Fengi elə banlayaq. Əslində Jesini də banlamaq olardı, amma nəysə. Drakonu götürmə yetim. Mən götürüm də onu. Draco qəşəng karakterdir. Pis mən deyənmərəm amma haritada bu gələ ulti kasa bu belə açıq ərazidə. Ulti kasa sonra ondan sonra iş görəm. Hiper ultisi vəbşim qəşəngdir, amma belə nə bilim. Bilmirəm, bir Kazen yerə götürərdim o şeyə. Beri bizi yığacaq boğazı. Nəsə, bunun ultisindən birini almağa çalışacağam. Nani başqa, ləzzət edir də Nani. Ay, o nətə ekstra hasar mən oradan gəldi. Ki. Mini bildiyim o ultinin hasarı. 800 oradan gəldi. Nəysə, görək. Şimdi tapa bildi. Gəl buraya. Gəlin bura köpək uşağı. Gəl ikisinə də vurardım. Özdə görək burada. Biraz bunu fırladıb. Ay. What day? What day? What day? Ventilyator kimi ora fırlan. Köpək oldu gəlib dibimə çıxıb. Kaş vura bilsəydim, aç. Qaban kimi düppələn düz gedir o ulti. Onu döndərmək olmurdu ki. Aha, hiper ulti qəşəng. Bu qalboy da hiper atdı. Uduruq, udur. Hə, nə uduruq, hə? Bizim belə pis çıxmasın. 80% bir dənə hiper ulti gedər. Az vurur ha. Hiper ulti o qədər vurmamalı. Dəy də bir. Fink götürərdim görə. Boş şeydir, udarıq da, uduzarıq da. Ya bu nə zəhləm gedən xəritədir, amma Mendi burada məncə iş görər. Nəyi banlayaq? Yaxşı, Mendi iş görərsə, mən qoy bunlara deyək ki, Mendi götürəcək də. Mortis, bilmirəm Mortis nətər bandı amma. Edgar banlayaq, xiyarlar Edgar götürür, adam gizliliğ edirlər. Fikirləşmirəm, Mendini çəkirəm. Boyron qəşəng seçimdir. Görək bu həzz edir. Kimdir bu? Okey, hiləci. Oo. Pis deyil. Pis seçim deyil. Başda da kimi gözləyirsiniz ki, başlayın da. Durub baxırlar bir-birinin üzünə. Qrom biraz problem oldu, amma onu deyəsən rütbəsi azdır. Ya özü tülkülü eləyib elə qoyub qəsdən. Ya da həqiqətən də az. Yəni bunu mən buradan dəyərdim də, dəysəydim nə olacaqdı? Ah, oğlan, bura gəl, oğlan. Dəy, ay, necə dəymədi? Gidişirəm də. Vura bilmirsənsə, heç olmuyor ölmə gedib. Bu nə var, hə? Ördək kimi atlandı qucaqlarına. Oğlan, ultini, yo, o cumacaq üstümüzə. Rico özüm, sən bacararsan. Sən ona qadirsən. Bilirsiniz nə temadır? Qaqaş gedişir. Aa, öldü, öldü, qırıldı. 29 ha, mən kitlə kitləmə. Ha, oğlan, ha, mənə vur. Xiyar. Ya əlildir o. Ya da ki həyəcanlanır, o bacaramır o işi. Bax, yenə qudurub şey, baz. Baz qudurub. Dilənçi, get oyna. Get oyna da, alsaq. Öldürün o uğraşı. Tutdu, ikisinə tutdu. Qəşəng. Göy ulduz məndədir, uduruq. Gedib verməsə kimsə Türkün məsələ udacağıq. Bu nə seks adı var, o dolaq zat nə də ora qoyub. Rico, Rico, Rico'ya dəstək. Rico'nun ağzına verin. Məsəl üçün. Tutdu. İnanmadım tutacaq. Tutdu prosto, qəşəng. Rico. Rico'nun xeyrindən ziyanı elə eyni idi. Qəşəng bir oyuna girək. Və bu da bu oyunda utsaq bomba olacaq. İrəliləyiş olacaq. Bu xəritədə Bibi də qəşəngdir. Bu bazı banlayaq məncə, amma başqa hansı ağıllı karakter? Sörtsat bayaqlar dediyim kimi məni konkret dəli eləyir də. Çox söhbət açmaq istəmirəm. Mən də bu drakonu banlayım, belə çıxır. Bunu seçim, aksesuarını dəyişəcəm. İndi hal-hazırdakı aksesuarı səhv eləmirəmsə susturmadı, onu dəyişdirməliyəm ki, xəritəyə uyğun olsun. Məncə bu daha çox iş görər. Bax, Edgar gəldi, ha, şopay olanlar. Oynayanlar can qurban eləyib, xiyar-xiyar hərəkət eləyənlər də yığır boğaza bizi. Burada Frank nədir, aç. Xəritə əslində Frank olar. Problem yoxdur. Qarşı takımda da varsa heç problem yoxdur. Gəl indi o Mikonu öldür də, problem odur. Bu siz ultini nə vaxt kastırdınız ak? Bu ultini nə vaxt kastırdınız? Xiyarı tutsam ya tutmazdım. Nəysə. O bu nə vaxt topu götdü ha? Sizin mən boyunuzu olmuyor. O uğraşı gözdən uzaq eləməyin ha. Köpək oğlun adam. O meymun olmana baxma uğraş. Qəşəng. Edgar idi onu atan. Sən məni təəccübləndirirsən Edi. Edi. Edi qoyuram sənə də. Bax qoyun kimi gedir hə. Ulti, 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 ulti. Nəysə. Aha. Meymun hardadır? Meymun yoxdur. Edgar, halal olsun sənə. Sən mənim bu dəfə yanıldısan. Çox oğlu darank. Gəl bura. Mənə gəl, sənə sən. Xiyar. Tutan məni. Qəşəng Edgar, Edgar idi olsun Leon. Halal olsun sənə. Ölməmiş bunu da gördük elə. Nəysə uşaqlar, bir videonun da sonudur. Əgər videomu bəyəndiyinizsə like ata bilərsiniz. Əgər istəyirsinizsə abunə də olub mənə dəstək ola bilərsiniz. Abunədən söhbət düşmüşkən, hədəf ilə 1000 abunədir, görək nə olaraq çata bildik. Hal-hazırda xoşum gəlir, yəni şikayətçi deyiləm abunələrdən. Şükür Allaha. Kanalın boyuna baxsan, məsələn günə 5, nə bilim, bəzən 10 abunə gəlir, xoşuma gəlir, yaxşıdır. Nəysə uşaqlar, inşallah gələcək videoda görüşək. Sağ olun, özünüzə yaxşı baxın.